Bizim uğurlu əks hücum əməliyyatımız 30 illik işğala, ədalətsizliyə son qoyacaq. Bunu bugün keçirilən iclasda Milli Məclisin sədri Səbə Qafarova deyib. Spiker bildirib ki, Dağlıq Qarabağ bizim milli məsələmizdir, onun həlli bizim tarixi vəzifəmizdir. Uğurlu hərbi əməliyyatlarla yanaşı, həmçinin düşmən təxribatı haqqında məlumatların doğru düzgün dünya ictimaiyyətinə çatdırılması da önəmli məsələlərdən biridir. Düşmənin təxribatı barəsində doğru, düzgün məlumatları dünya ictimaiyyətinə çatdırmaq, erməni faşizminin üç iç üzünü və çirkin mahiyyətini ifşa etmək üçün lazım olan bütün tədbirlər görülür. O cümlədən parlament diplomatiyasının imkanlarından da istifadə edilir. Və deyə bilərəm ki, Milli Məclisin sədri kimi mən son günlərdə 88 ölkənin parlamentlərinə və 11 beynəlxalq təşkilata 138 məktub göndərmişəm. Bütün bu məktub və danışıqlarda, müsahibədə bildirmişəm ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən törədilən planlı təxribat, Azərbaycan ordusunun mövqələrinə zərbələr endirilməsi, mülki insanların və obyektlərin iri çaplı silahlardan atəşə tutulması, beynəlxalq hüquqa görə Ermənistanın Azərbaycana qarşı növbəti hərbi təcavüzü və güc tətbiqidir. Azərbaycanın mövqələrinə hücum edilməsi nəticəsində baş verən hadisələrə və itkilərə görə məsuliyyəti bütövlükdə Ermənistan Respublikasının rəhbərliyi daşıyır. Biz şanlı ordumuzun həyata keçirdiyi işğalçı Ermənistana qarşı hərbi əməliyyatları qürur hissi ilə və həyəcan hissi ilə izləyirik. Mən əminəm ki, biz tezliklə öz bayrağımızı Xankəndi və Şuşaya sancacaq. Çünki mən öz Xankəndi şəhərinin sakinlərinə söz vermişəm ki, biz növbəti görüşümüzü tezliklə Xankəndi şəhərində keçirəcəyik. 30 ildir artıq xalq olaraq, məcburi köçkünlər olaraq bu münaqişənin sülh yolu ilə tənzimlənməsini gözlədik. Təəssüflər olsun ki, dünya ictimaiyyəti və xüsusilə də ATƏT-in Minsk qrupunun həmsədrləri və xüsusilə də BMT-nin Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini işğalcı Ermənistanın icra etməyə məcbur edə bilmədilər. Və 30 il artıq yetər. Biz öz torpaqlarımıza dönmək istəyirik. Bunun vaxtı çoxdan yetişmişdir. Və mən hesab eləyirəm ki, dünya ictimaiyyəti və bütün beynəlxalq təşkilatlar çox gözəl başa düşür ki, Azərbaycan Respublikası ölkəmizin Ali Baş Komandanı, Cənab Prezidentin dediyi kimi öz torpaqlarında hərbi əməliyyat aparır və öz torpaqlarını lazımsız, qanunsuz ünsürlərdən təmizləməklə məşğuldur. Bugün Azərbaycanın qüdrətli ordusu var və Ermənistanla vuruşmaqda Azərbaycan ordusunun heç bir problemi yoxdur. Azərbaycan günbəgün irəliləyir. Daha uğurlu nəticələr əldə edir. Bunu Müdafiə Nazirliyinin yaydığı rəsmi videolarda da biz görürük. Paşinyan dünən yenidən təxribat xarakterli çıxışlar edirdi. Güya ki, Azərbaycan ordusunda türklər də vuruşurlar ermənilərə qarşı. Bu, yalnız və yalnız dünya ictimaiyyətini növbəti dəfə aldatmağa cəhddir. Bu, eyni zamanda digər kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvlərini bu müharibəyə sövq eləməyə çalışmasıdır. Amma bunun heç bir sübutu və faktı yoxdur. Çünki cənab prezidentimiz də dünən qeyd elədi ki, 10 milyonluq Azərbaycan xalqı ilə 2 milyonluq Ermənistanla vuruşmağa bizim heç bir problemimiz yoxdur. Uzun müddətdir ki, ordu quruculuğu istiqamətində cənab prezidentimizin, Ali Başkomandanımızın rəhbərliyi altında Azərbaycanın bugün çox güclü ordusu formalaşıbdır. Bunu nəticələrdə biz görürük.